Azərbaycanda daha bir yeni doğulan körpə küçəyə atılıb. Qalan News xəbər verir ki, bu barədə Azərbaycan Uşaqları İctimai Birliyinin sədri Kəmali Ağazadə öz Facebook səhifəsində məlumat yayıb. Onun sözlərinə görə körpə oğlan Ağcabəd rayonunda küçəyə atılıb. Bu mələk bugündən anasızdır. 15 gün ərzində bizim bildiyimiz 3-cü atılan uşaqdır. Bu dəfə də Ağcabəddə. Qeyd edək ki, daha öncə Sumqayıt və Ucarda körpələr küçəyə atılmışdı. Amma burada sırf mən tam səmimi deyəcəm ki, ailə məsələ...